Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Mövqeylərimiz yenidən atəşə tutuldu. Bu barədə son xəbər AZA Müdafiə Nazirliyindən bildirilib. Sentyabrın 8-i akşam saatlarından 9-u səhər saatlarına dək Ermənistan Silahlı Qüvvələrinin bölmələri Azərbaycan-Ermənistan Dövlət Sərhədinin Qarakilsə rayonunun Noravan, Basar-Keçər rayonunun Subatan, Yaşayış məntəqələri və Gorus rayonu istiqamətlərində yerləşən mövqelərdən ordumuzun Laçın rayonunun Əhmədli və Hazlar Kəlbəcər rayonunun Zivil, Yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqelərini fasilələrlə müxtəlif çaplı atıcı silahlardan atəşə tutub. Azərbaycan ordusunun bölmələr tərəfindən adekvat cavab tədbirləri görülüb.